Bağışlayan və mehriban Allahın adı ilə. Sima Film təqdim edir. Muxtarnamə. Filmdə çəkiliblər. Fəriburs Ərəbniya, Mehdi Fəxrimzadə, Fərhad Aslani, Fəriba Kovsəri, Nəsrin Muqamlu, Mahçöhrə Xəlili, Cəfər Dehqan, Rıza Rüygəri, İnayətullah Şəfiyi, Muhammed Sadiqi, Əmin Zindiqani, Şəhram Həqiqət Dust, Muhammed Fili, Həbib Dehqan Nəsəb, Ənuşirvan Ərcümənd, Kazım Həcir Azad, Mahmud Cəfəri və başqaları. Rejissor assistentləri: Rıza Əsgəri, Həmid Mirbaqiri. Dekorasiya müdiri Məcid Əli İslam. Səhnə tərtibatçısı Cəlil Futuhiniyya. Operatorlar: Rıza Qəffari, Əzim Cavanruh. Səs mühəndisi Əli Rıza Qəffari Nəcat. Döyüşlərin tərtibatçısı Mahmud Ərdəlan. İstehsal müdirləri Mahmud Baqir Əşdiyani, Bəhruz Xoşrəzm, Mahmud Qulami. Bəstəkar Əmir Təvəssuli. Qrim üzrə rəssamlar Məsud Vələdbəqi, Abdullah İskəndəri. Redaktor Mehdi Hüseynivənd. Prodüser Mahmud Fəllah. Ssenari müəllifi və quruluşçu rejissor Davud Mirbaqiri. Döyüş həmişə siyasətdə sonuncu çarədir. Allah şahiddir ki, mən Küfədə döyüşün olmasını istəmirəm. Amma neyniyim? Əlimdən gələn hər bir şey eləsəm də faydası olmadı. Muxtarın qiyamı, mehribanlıq, nəvaziş, imtiyaz vermək və hökumət işlərinə cəlb eləməklə həll olunan məsələ deyil. Muxtar Küfə hakimliyini istəyir. Özü də Hicaz hökumətinə tabi olmayan bir hakimliyi. Şiənin müstəqil və öz rəyi əsasında olan bir hakimliyi. İlk hədəfi isə əli övladlarının düşmənlərindən qisas almaq olacaq. Dediklərim mübaliğə deyil. Həqiqətdir. Muxtarla mən köhnə dostlar idik. Mənim yanımda xəlifə Küfə hakimliyini ona versə də qəbul eləmədi.
Elə o zaman Muxtarın məqsədini anlayıb, onunla dostluğumu dayandırdım. Hər halda bu sizin seçiminizdir. Əgər Muxtarın hakimiyyəti altında yaşamaqdan qorxmursunuzsa, mən günü bugün əşyalarımı yığışdırıb Məkkəyə gedərəm. Yox, əgər belə bir hakimiyyətə razı deyilsizsə, bizə yardım əli uzadın. Küçə döyüşlərindən qorxmayın. Bütün əli qılınc tutanlarınızla meydana çıxıb, Muxtar və dəstəsini darmadağın eləyin. Nəyə gülürsən, Sədin oğlu? Cəsarət edirəm, əmir. Bu xutbələrinizi dəfələrlə eşitməkdən doymuş olan məclis əhli üçün mövzu maraqlı olsun deyə ərz eləmək istəyirəm. Günlərin bir günü tülkü yatmış dəvəni görüb, onunla məzələnmək fikrinə düşdü. Quyruğunu dəvənin quyruğuna bağladı. Dəvə qalxdıqda tülkü havadan asılı qaldı. Bir hiləgər onları görüb, tülküdən bu nə vəziyyətdir deyə soruşdu. Tülkü fəryad qopara-qopara belə dedi. Bu vəziyyət böyüklərlə oturub duran bir şəxsin düşdüyü vəziyyətə oxşuyur. Bu hekayə bizim kimilərin hekayəsinə bənzəyir ki, biz tülkülər quyruğumuzu sizin kimi hakimlərin quyruğuna bağlamışıq. Ömər, abrımıza parma. Hansı abırdan danışırsan Kimir? Mən və sən murdar çubuğun iki tərəfi. Ümumiyyətlə biz məşvərət məclisində nə gəzirik? Yadından çıxıb, əvvəlki hakimlər Küfəyə daxil olan kimi özlərini göstərmək üçün ilk öncə bizim üzümüzə tüpürüb, sonra da ayaqları ilə döyüşləməyə başlayırdılar. Ayranla doşabı qarışdırma İbn Səd. Mən başqalarından fərqli olmuşam və olacam. Ayran ilə doşab artıq bir olub, əmir. Onu bilin ki, Küfə ona belə dolan hakim tələb eləyir. O gün olmasın ki, mən Küfənin əvvəlki hakimlərinə Muxtar təhlükəsi haqqında danışmayayım. Hansı biri məni dinlədi? Deyin görüb hansı biri məni anladı? İndi Muxtar 7 başlı əjdahaya dönəndən sonra onun başını əzmək istəyirsən? Sizin hamınız bütün qüvvələrinizi birləşdirsəz, Muxtarın yalnız və yalnız bircə başını əzə bilərsiniz. Bəs qalan 6 başı necə olacaq? Əcdə hardan bilək ki, siz özünüz Muxtar da əlbir olaraq əcdahanın bizi udmaq üçün ağzını açmış həmin başlardan birisi deyilsiniz. Siz Muxtarın dostu olmuşsunuz ya olmamışsınız? Siz Muxtarla xəlifə arasında vasitəçi olmuşsunuz ya olmamışsınız? Siz... Bəsdir İbn Səd, kifayətdir. Mən xəlifəyə Səd oğlunun Küfəni yaxşı tanıdığını və Küfə hakimliyinə hamıdan, hər kəsdən daha layiqli olduğunu yazaram. Yazaram, məni götürün və yerimə onu təyin eləyin. Sən bu sözləri kimin üçün danışırsan? Səncə mən Küfə hakimi olduğum üçün Muxtar qiyam eləmək istəyir? Küfəni bugünə siz salmısınız. İndi də Muxtarın qorxusundan dəli olub, məni Muxtarla sövdələşmədə ittiham eləyirsiniz. Eydad, iş yaratmaz əlindən. Aman, anlamaz əlindən. Eydad, iş yaratmaz əlindən. Hamınıza məlumdur ki, son günlər Ömər vahimə içərisində olduğundan, hətta kölgəsindən belə qorxur. Onu niyə bu məclisə dəvət etmişsiniz? Dəvət eləməsəydim, yenə xəlifəyə məktub yazacaq və bizi ittiham eləyəcəkdi. Sizcə İbn Yezid haqqında məlumatları xəlifəyə kim yazırdı? Olar ki, biz də bir-iki kəlmə deyək? De, Şəbəs, de. Biz sizi bura çağırmışıq ki, məsləhətləşərək bir tədbir görək. Başa düşə bilmirəm, Ömər Səd niyə belə eləyir? Mən indiyə qədər ona hörmətsizlik eləməmişəm. Adəm evladı xətasına görə yerə indirildi. Bizim hamımız Adəm evladlarıyıq. Hamımızın səhvi və xətası var. Ömər də bu xətadan amanda deyil. Biraz da ona haqq verin. Hamı ona qarşı çıxıb, ətrafındakilərin hamısı onu danlayır. Ömərin həm də qeyrətli bir tayfası var. Onun iştirakının bizə faydası olar. İnanın mənə, belə bir həssas şəraitdə onu itirmək məsləhət deyil. Bizimki etirazımız yoxdur. Əgər belə düşünməsəydik, dəvət eləməzdik. Düşmən təbili çalan odur, biz yox. Siz heç narahat olmayın. Onu mənə tapşırın.
mən onu geri qaytararam. Siz bizim tərəfdən vəkilsiz. Siz bizim tərəfdən vəkilsiz. Muxtarın məsələsi çox ciddidir. Amma Ömər Sədin dediyi qədər təhlükəli deyil. Əgər hamı meydana çıxıb və hərə Küfənin bir məhəlləsini nəzarətə götürüb, küçə və meydanlarda sizin icazəniz olmadan kimsənin hərəkət eləməsinə imkan verməsə, onda əmin olun ki, Əyyazın əskərləri Muxtar və tərəfdarlarının yoğun boyunlarını sındıra biləcək gücdədirlər. Şiyə rəhbərlərinin başını kəssəz, qalanları özü geri çəkilər. Ömər, sən gəl şeytana uyub bizi tərk eləmə. Əgər Muxtar qələbə çalsa, sənin dediyin kimi 7 başlı əjdaya çevriləcək. Yemidə mənim və sənin kimilərin bişmiş beyni olacaq, bunu unutma. Bilirsiniz nə var, siz öz hayınıza qalın. Mən Muxtara nə eləyəcəyimi bilirəm. Kimsə mənim canımın hayına qalmasın. Yaxşı, əgər bir fikrin varsa deyə biz də səni dəstəkləyək. Gördüm sən və Şimir yaltaqcasına özünüzü kimin ayaqlarına sürtürdünüz. Mən onu evimdə qapçı belə saxlamaram. Siz həmin sevimli hakimlizlə qalın. Mənim sizə ehtiyacım yoxdur. Sən bizim baş bilənlərimizdən Ömər. Bu cür sözlər sənə yadaşmaz. Zübeyir övladları, onların məmurları dinsiz və şərəfsizdirlər. Ay uzun qulaqlar, sizi məşvərət məclisinə xoş niyyətlə deyil, möhtac olduqları üçün çağırmışdılar. Mən ölü, siz diri. Əgər siz uzun qulaqları körpünü keçən kimi, nimdaş əşya kimi özlərindən uzaq atmasılar, onda Ömər Səd atasından bir xəbərdir. Sən həqiqətən ağlını itirmişsən. Şimrin dili ilə desək səni vahimə bürüyüb. Biz yaxşı bilirik ki, Zübeyir evladlarının Küfə əməvilərindən yardım istəməsi hiləgər bir oyundur. Amma başqa çarə yoxdur. Muxtarın kim və nifrət qılıncı ilə boynumuzun vurulmasındansa, Zübeyir evladlarının eşkəklərinə hamballıq eləmək daha yaxşıdır. Kör öz əsasını ikinci dəfə itirməz. Siz Zübeyir övladlarının əlində oyuncaq olmaq istəyirsinizsə olun. Muxtarın əli ilə ölmək mənə bir ovuc eşşək oğlu eşşəyin əlində oyuncaq olmaqdan qat-qat yaxşıdır. Sən tərəddüd içindəsən, Ömər. Muxtarla əməkdaşlıq fikrinə düşməmisən. Hələ mən o qədər də axmaq olmamışam. Əgər günəşin şərqdən yox, qərbdən çıxdığını və ya suyun üz yuxarı axdığını eşitsən, deməli Ömər Sədlə Muxtar müttəfiq olublar. Əlbəttə, mən və Muxtarın müştərə bir xüsusiyyəti də vardı. Hər ikimizin səbri dəryalar qədərdir. Mən həmişə Muxtarla rəqabət aparmağı sevərdim. Həmişə də mən udardım. Əgər Muxtarın qılıncından canını qutarsan, o zaman görəcəksən ki, Muxtarın qanı ilə dolu kasanı necə də bir nəfəsə başıma çəkirəm. Əbu Nəbas, ocağın çox gürdü. Azalt ki, yaxşı bişsin. Baş üstə xanım. Ümmü Şəhab, Bəli, Duz. baş üstə xanım. Bunlar nə vaxta qədər ay pəncəsi yiyib atılıb düşəcəklər. Nə bilim bacı, mənim gördüyüm bu qoşun ağanın bütün var dövlətini udmayınca əl çəkən deyil. Nəhayət Zübeyir tərəfdarları pis niyyətlərini aşkara çıxardılar. Küfənin yeni hakimi Aşura zalımları ilə müttəfiq olub, qiyamı yatırtmaq istəyir. Mən bu qarşılaşma üçün günləri sayıram. Allah qoysa, Ömər Səd kimi ləkəni Küfənin alnından siləcəm. Bu şərtlə ki, o məlun dostları kimi meydana çıxsın. Ömər Səd kimi bir xəbisin əməl dəftəri o qədər çirkindir ki, onun meydana çıxmasına ehtiyac yoxdur. Biz özümüz onu yaxalayarıq. Bizim ordumuz hər şeydən silah düzəldər.
Lazım gəlsə belinin şalından, başının əmmaməsindən və hətta uzun qulağın yüyənindən. Hara belə dişi aslan? Atanızın qatilini ovlamağa gedirəm. Atamın qatili? Belə bir qatil hələ anasından olmayıb. Deyəsən atanın dəliliyi sənə də keçib uşaq. Çəkil kənara. Bütün küçələr mühasirəyə alınıb. Atamın əmrinə görə biz mühasirəni yarmamalıyıq. Mühasirəni yarsaq nə olacaq, hə? Bir şey olmaz. Atam arvadının mühasirəni yarmasına görə Kufə hakiminə bac verməyə məcbur deyil. Vaxtı gələndə tayfamızla bir yerdə mühasirəni yaracağıq. Dedim ki, çəkil kənara. Ciyəri yanmış, mənim üçün adam olub. Əgər qapını açsan, səni öldürəcəm, qadın. Yox, Aç, onda görərsən. inana bilmirəm. Bu mənim oğlumdur ki, anasının üstünə qılınc çəkir. Vay olsun mənə. Gör mən necə də bədbəxtəm. Əl saxla oğlum. O bizim düşmənimiz deyil, dostumuzdur. Atacan, indiyə kimi dostlardan az ziyan görməmisən. Sənin sözlərinlə desək, siyasət ata-ana tanımır. Əgər bu qadın dost olsaydı, sözə qulaq asardı. Görürsən cariyə. Necə də mənim cavanlığıma bənzəyir. Qeyrətli və fərasətlidir. Ata-bala dəli olmuşsuz, nədir? Bu nə oyundur, başımı açırsınız? Uşağın qulağına nə pıçıldamısan ki, bütün insani hisslərini belə itirib. Ay bəxti qara cariyə. Ey bədbəxt cariyə. Kül olub sənin bəxtinə qadın. Yəni bu şeytan uşağı mən doğmuşam. İnana bilmirəm. Doğma ananı öldürmək istəyirdin. Yenə ağlamağa başladın, hə? Ata, qadınlar niyə belədilər? Necədirlər ki oğlum? Nıqqıldayırlar, ufuldayırlar, zırıldayırlar. Nə edirsən qadın? Quduzluğun tutub? İt oğlu, mənim üstümə qılınc çəkirsən. Sən evə qeyrəsiz atana. Qarşınızdakının kim olduğunu göstərərək. Ciyərlərini çıxardaram. Bəsdir deyirəm, vurma. Sən nə edirsən cariyə? Dəli olmuşsan nədir? Sən kəs səsini danışma. Nə qədər dişlərimi bir-birinə sıxıb sakit dayanıramsa, ikiniz də həyasızlaşırsınız. Əgər dilindən asmasam, mənə də cariyə deməsinlər. De ki, qələt eləmişəm. De ki, bilməmişəm. De ki, ata-batamın qəbrinə kül töküm. Özün qələt eləmisən. Sus ay uşaq. Canından bezmisən? Təxminin düz çıxdı, Muxtar. Yalançı Hüseyin qısasçıları onun qatilləri ilə müttəfiq oldular. Hər bir məhəlləni qəbilələrdən biri mühasirəyə alıb. Ömər Səddən nə xəbər var? Ömər Səd meydana gəlməyən yeganə müttəhimdir. Deyəsən onunla dostları arasında ayrılıq yaranıb. Odur ki, özünü kənara çəkib. Şəbəsi onunla danışıqlara göndəriblər. İbrahimə deyin ki, özünü elə bu gecə mənə çatdırsın. Baş üstə əmir. Getmə ana, Kufə hökumət adamlarının əhatəsindədir. Hər yeri tutublar, səni öldürərlər. Qoy öldürsünlər.
Bu zindanda bir-birimizi öldürməkdən daha yaxşıdır. Hara belə cariyə? Mən qardaşım Muxtarın evinə gedirəm. De görüm niyə? Amannamə almağa gedirəm. Muxtar kimin itidir ki, mənə amannamə versin? Qulaq as cariyə. Əgər ayağın Muxtarın evinə dəysə, bu evi unut. Qayıtsan, qışlarını sındıraram. Ömər, sən bu cəhənnəmə ev deyirsən, özün yaxşı bilirsən ki, dövr artıq Muxtarın dövrüdür. Ümeyyə və Zübeyir evladları üçün az quyruq bulamışdın? De görüm, axırı nə oldu? Sən ki, hər bir it və çaqqala baş üstə deyirdin. Bir dəfə də Muxtara baş üstə desən nə olacaq? Dediyim kimi də eləyəcəm. Bu qədər də mənim yanımda Muxtar deyib durma. Qardaşının mənim üçün milkək qədər də dəyəri yoxdur. Onun amannaməsi də mənə lazım deyil. Çox yaxşı. Onda gedib özüm və uşaqlarım üçün amannamə alacam. Getmə qadın! Özünü xar və zəlil eləmə! Muxtar illərdir ki, bugünü gözləyir! Getmə! Getmə! Allah kökünü kəssin Muxtar. Gediş geliş qadağan olub, xanım. Eşitməyibsiz? Ağışlayın, xanım. Tez yolu açın, özümüzünkidir. Bir neçə nəfər xanımı getdiyi yerə qədər ötürsün. Lazım deyil. Müşayiətə ehtiyacım olsaydı yanımda dəstə götürərdim. Dayan xanım. Hara? Qardaşımın evinə gedirəm. Bəs niyə tənhasız? Niyə səni müşayiət edəcək bir kişi yoxdur? Bəlkə kişilərimiz ölüb. Sizə nə düşüb ki, cəmaatın işlərinə müdaxilə edirsiniz? Bülbül kimi cəhşək vurursan. Məni məcbur etmə ki, asayişi pozduğun üçün səni cəzalandırmalı olum. Məni cəzalandırırsan ədəbsiz. Sənin ləyaqətin olsaydı qadınların yolunu kəsməzdin. Bu mənəm. Ömər İbn Sədin xanımı. Gəlin, cəzalandırın. Axı siz kəcavədə əyləşməli, qulların çiyinləri üstündə gəzməlisiniz. Tənha və piyada yox. Kim olduğunuzu desəydiniz, sizin nökərləriniz qələt eləyib əl-ayağınıza dolaşardılar. Sən məndən kim olduğumu soruşdun ki? İcazə versəz, sizi ötürərik. Düşünmürəm ki, sənin Muxtarın evinə ötürə biləcək qədər cəsarətin olsun. Ümrə, bu işi sən bacararsan. Yalnız sən cariyə ilə Muxtar arasında vasitəçi ola bilərsən. Nariyə, and olsun Allaha qorxuram. Sən Muxtarı yaxşı tanıyırsan. Gərək hamımız dönmədən xahiş eləyək. Bir şərtlə Ömərə amannamə verə bilərəm. Hansı şərtlə? Ömər söz verməlidir ki, nə özü, nə də qəbiləsi mənə qarşı çıxıb düşmənlərimlə əməkdaşlıq etməyəcək. Nə Əməvilər, nə də Zübeyirlilərlə. Muxtar, and olsun Allaha ki, Ömər də elə bu fikirdədir. Əgər belə olmasaydı, ondan qəbiləsi meydana çıxıb məhəllələrdən birini mühasirəyə alardı. Bütün ömrü boyu yaxşı bir işi varsa elə budur. Peki bundan sonra həmin əqidədə qalsın. Allah böyüklüyünü üstümüzdən əskiy eləməsin, qardaş. Əgər bir amannamə də yazsan, Ömər də bundan arxayın olar. Nə amannamə? Hələ nə döyüş olub, nə qiyam. Mənim sözüm amannamədir. Əgər Allahın köməyi ilə qələbə çalsam, amannamə də yazaram. Muxtarın Allahı bir sözü də birdir. Təkid eləmə cariyə. Çalışın siz də bu evə çox gəlib getməyin. Dostlarım bilsə məndən üz döndərərlər.
zaman görüm. İbrahim'di. Əşdəri narı sürüsü. Kufə hakimiyyətinin gülünə iynə batırıb, Muxtarın qiyam şanı üçün bal hazırlamayınca əl çəkən deyirlər. Məyər siz gediş-gəlişin qadağan olunduğunu eşitməmsiz? Görkəminizdən üsyançılara oxşayırsınız. Baş uzun qulağınız irəli çıxsın ki, biz də onun kim olduğunu bilək. Biz insan balasıyıq. Heyvanların da dilini bilmirik. Deyin görüm ikinizdə insan dili bilən var yoxsa yox? Yəni insan kimi soruşub insan kimi də cavab alsın. Siz insan balası olsaydınız, Kufə hakiminə qarşı çıxmaz, qoyulan qadağanı pozmazdınız. Sən həbs edilirsən İbrahim. Hansı cinayətə görə? Hansı cinayətə görə? Qadağanı pozdun 1. Üsyancı dostu Muxtarın evinə gedirsən 2. Adın Kufə hakiminə qarşı çıxanlar arasındadır, bu da 3. Yolu aç görün meymun, tez ol. Əgər açmasam necə? Əbaqut, bura gəl. Gedim əmir. Get onu təslim olmağa razı sal. Yoxsa onu qanına qəltan eləyəcəm. Oldu əmir. Xoş gördük İbrahim. Salam Əbaqut. Nizəni ver görüm. İbrahim, sən və Muxtar haqqında hakimə pis xəbərlər çatıb. Qəbilələr silahlanıblar. Kufə ən azından 10.000 döyüşçü ilə mühasirəyə alınıb. Kufə əmiri hələ də sənin Muxtarın beyyətini rədd eləyib özünü Muxtarın davasından kənara çəkəcəyinə ümid vardı. Əmir! Bu döyüş ədalətli deyildi. Atamı namərdcəsinə öldürdülər. Bütün nəxəyi qadınlarını dul qoymasam kişi deyiləm. Səni öldürəcəm İbrahim. Anan matəminə oturacaq. Kafirlər! Sizi öldürəcəm. Qalx Raşid, qalx. Sənin kimi birisinə qadınlar kimi ahnalı eləmək yaraşmaz. Dişlərini bir-birinə sıx, özünü topla. Atan ölümü fəxrlə qarşıladı. Bu yara qisas alınmadan sağalmayacaq. Qısa müddətdə işlərin başını nizəyə taxacağıma and içirəm. Əhsən pəhləvan, əhsən. Bundan sonra Kufə əskərlərinin rəhbəri sənsən. Get və atanın yarımçıq qalan işini tamamla. Get. Baş üstə əmir. Nəhayət müsibət başladı. Kin küdurət axtaran Muxtar heç vaxt xeyir görməyəcək. Hər bir işdə xeyir var. İbrahim Əyyaz İbn-i Müzarib öldürməklə qiyamın ilk addımını öz adına yazdı. Əyyaz sadə bir şəxs deyildi. Onun ölümü şübhəsiz ki, düşmən arasında çaxnaşma yaradacaq. Bu hadisəni xeyirliyə yozaraq elə bu gecə qiyama başlamalıyıq. Üzr istəyirəm, əmir. Bu gecə ayın 12-sidir. Amma biz 14-nə razılaşmışdıq. Bütün dostlarımıza necə xəbər verəcəyik? Bilirəm İbn-i Kamil.
Amma Əyyazın öldürülməsi ilə düşmən sağdan və soldan bizə hücum eləyəcək. Cavablarını verməsək qiyamı yatıracaqlar. Ürəyimə damıb bu gecə nəsə olacaq. Bəlkə də. Şək gətirmə. Mütləq nəsə baş verəcək. Allah eləsin, pis hadisə baş verməsin. Ən pisi döyüşdü, bacı. Bu isə Muxtarın çox arzuladığı işdi. Döyüş olmasa, nə istəsən mənə deyərsən. İstəsəydə, istəməsəydə döyüş olacaq. Allah eləsin, hazırlıqsız yaxalanmasınlar. Muxtar hələ bütün dostlarını ətrafına toplaya bilməyib. Mübarəkdir ey Muxtar! And olsun Allaha, bütün ömrüm boyu bundan şirin an görməmişəm. Qanın yerdə qalmaz Hüseyin! Qanın yerdə qalmaz Hüseyin! Qanın yerdə qalmaz Hüseyin! Bizim görüş yerimiz Zaidinin bağıdır. La hövlə və la qüvvətə illa billah. İbn-i Muqis, ged evlərin damlarında tonqallar qala. İmdada yetən var mı? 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 Nə qədər od qalıyıblar. Allaha şükürlər ki, ölməyib. Muxtarın qiyamını gördüm. Bu ay Əqrəb bürcündə deyil ki, Sabit. Göydə sənin adına bir ulduz nişanlamışam. Bu gecə hər bir gecədən mükəmməldir. Hə dönmə. Vəd verilmiş an gəlib çatdı. Əli eşqi ilə irəli oğlum. Alov içindədir. Evləri yandırıblar? Yox əmir, damların üstündə alov yandırıblar. Niyə? Muxtarın möcüzələrindəndir. Mən eşitmişdim ki, Muxtar qiyam eləyən zaman Küfə damlarından alov qaynayacaq. Çox qəribədir. Deməli, Muxtar hakimiyyət yox. Peyğəmbərli iddiasındaymış. Pənah aparıram Allaha. Pənah aparıram Allaha. Bu yalancı quyruğu kəsilmiş. Demək ki, bu cür möcüzələrdən yenə göstərəcək. Nişan alın! Atın! Qalxın! Bu gecədən etibarən yuxarımdır. Sus! Qulaq as. İmdada yetən varmı? Bədir səhabələrinin şüarıdır. İndi isə Muxtar səhabələrinin şüarıdır. Əcəb qırğınlar olacaq. Cənab Şimir hardadır? Təzə xəbərlər var? Səsküyü eşitməsəyiz, Küfə adamları cəhənnəmə dönüb.
Alovları görmürsünüz? Nə olub əskər? Dəvə balası hələ də tozanaq eləyir. Cənab Şimir, cənab hakim sizi çağırır. O xatanlar göndərin damların üstündə gizlənsinlər. Meydana yaxınlaşan hər şübhəli qaraltını məhv eləyin. Sərhal, arxamca gəl. Matəmə oturmuş hakimə başsağlığı veririk. İndi başa düşdüm ki, doğrudan da yaz möhkəm bir dağ idi. Əfsuslar ki, bizi tərk etdi. Allah onu Peyğəmbərin yanında qərar versin. Amin. Şimir. Əyyazın ölümü böyük yetkidir. Çox böyük. Şübhəsiz ki, onun necə öldürüldüyünü eşitmisən. Əyyazı namərdcəsini öldürdülər. Bu bir xəbərdarlıqdır ki, düşmən öz bəd niyyətinə çatmaq üçün hər bir yola əl atacaq. And olsun Allaha ki, elə bu bəhanə Muxtarın qiyamını yatırtmağa kifayət eləyər. Mən və qəbiləm son nəfəsimizə qədər hazırıq əmir. Düşmənin bu gürültüsündən zərrə qədər qorxmuruq. Afərin Zilcövşənin oğlu, afərin! Bu gecə sizin düşməninizin gizli qüvvəsini aşkara çıxardı. Öz gözünüzlə görüb məqsədindən hali oldunuz. İstədim ki, gəlib yenidən tam anlayışla beyyəti təzəliyəsiz. Sizin bu gecəki beyyətiniz Rizvan beyyətinə bənziyir. Allah sizi Rizvan səhabələrindən ayırmasın. Amin. Ya əmir, Muxtarın tərəfdarlarının çoxu deyiləm əhalisidir. O, ərəblə qeyri-ərəbi bir tərəziyə qoyaraq ərəbin şərafətini ləkəliyibdir. Əgər fərz eləsək ki, dini həqiqi dindir, əslində isə bu belə deyil. Ərəblə qeyri-ərəbi bir tərəziyə qoymaq bağışlanmaz günahdır. Mən məhz elə buna görə onunla son nəfəsimə qədər döyüşəcəyəm. Afərin Şəbəs, afərin! Bunlar bizim lehimizə və Muxtarın əleyhinə olan dəlillərdir. Ya əmir! Bütün küfəllər məsciddə toplaşıb sizi gözləyirlər ya əmir. Lap yaxşı. Hamınız gedin Muxtar və onun deyləmli ordusuna qarşı çoxlu döyüşçü toplayın. Bu səs ən azından 3000 nəfərin səsidir. Bu iki yanda. Həmişəki kimi biraz öndə. Bizimkilərdir.
Əbu İshak, səni qeyri-ərəblərdən yardım almaqda günahlandıracaqlar. Ətraflı düşünmüsən? Bəli, İbrahim, bilirəm. Ərəb əyanları qeyri-ərəbin hamısını özünə nökər bilirlər. Şübhəsiz ki, biz qeyri-ərəblərdən yardım aldığımız üçün bizə qarşı nifrətlər artacaq. Sən necə düşünürsən? Ərəbin qeyri-ərəb üzərində üstünlüyü yoxdur, Muxtar. Hamımız qardaşıq. Bu, ağamız Əlinin tutduğu yoldur. Sənin hakimiyyətin Əli hakimiyyətinə bənzəməsə, dərdə dəyməz. Biz Əlinin məramını dirçəltməyə qalxmışıq. Əli ədalətini bərqərar eləmək üçün qiyam eləmişik. Həqiqətən Malikin övladısan, İbrahim. Allah Muxtarı çox istəməsəydi, İbrahim onun yanında olmazdı. Xəcalət verirsən, Muxtar. Bu gecə biz hamımız sənə borcluyuq. Mənim məhv elədiklərimə sən mərd-mərdanə göz yumdun. İnan ki, Əyyazı öldürmək istəməzdim. Özümdən asılı olmadı. Allah eləsin nizəni ona tərəf atmaq hökmünü mənə şeytan verməmiş olsun. Film 2011-ci ildə Salam studiyasında dubləj olunub. Dubləjin rejissoru Emin Abbasov, rejissor assistenti Vüsal Məmmədov, səs rejissoru Hüseyn Həsənov, tərcümə edən Şahin Yahyayev, redaktor Teymur Quliyev, montaj Ceyhun İbrahimoğlu, inzibatçı Vaqif Aslanov, dubləjin direktoru Emin Abbasov. Texniki dəstək Butafilm kino şirkəti. Filmi dubləj etdilər Rasim Balayev, İlham Əskərov, Eldəniz Rəsulov, Pərviz Bağırov, Hacı İsmailov, Kazım Abdullayev, Abbas Qəhrəman, Məmməd Səfa, Vahid Əliyev, Nəcibə Hüseynova, Gülnarə Zülalova, Ofeliya Novruz qızı, Hüsniyə Mürvətova, Pərviz Məmməd Rızayev, Rövşən Məmmədli, Qədir Mirzə, Cəlal Məmmədov, Vüsal Xalıqoğlu.